Bir qadın susursa, tükənib artıq. Daha xəyal qurmur, yorulub, bitib. Bir qadın susursa, onun qəlbində illərlə yaşayan bir sevgi itib. Bir qadın susursa, itirdin onu. Daha qatar getdi, gəlməyəcəkdir. Bir qadın susursa, inanmır sənə. O bir daha sənə dönməyəcəkdir. Bir qadın susursa, bir günəş batıb. Kiminsə dünyası zülmətə döndü. Bir qadın susursa, tükənib sözü. Artıq nələr isə qəlbinə gömdü. Bir qadın susursa, həyata küsüb. Artıq qapanıbdır öz dünyasına. Bir qadın susursa, qəlbi qırılıb. Bir daha güvənməz o başqasına. Bir qadın susursa, bütün dərdləri o illər boyunca qəlbinə atıb. Bir qadın susursa, bitib gözyaşı. Qəlbi gözyaşının içində batıb. Bir qadın susursa, səbəbkarı var. Niyə ümidləri put olmalıdır? Bir qadın susursa, günahkarı var. Niyə vaxtından tez qocalmalıdır? Niyə vaxtından tez qocalmalıdır?